Respublikanın ictimai həyatında Canəli müəllim fəal iştirak edən şəxsiyyətlərdən biridir. Hara, kimin dəvət olunmasından asılı olmayaraq Canəli müəllim bütün tədbirlərdə canla başla iştirak edir. Buna misal olaraq bizim ziyalılar cəmiyyətini misal göstərmək olar. Qadınlar problemlər üzrə bu məsələlərlə məşğul olduğunu misal göstərmək olar. Mənə elə gəlir ki, bu haqda daha geniş, daha ətraflı bizim gözəl ictimai siyasi xadim Azərbaycan Respublikasının qadın problemləri üzrə Dövlət Komitəsinin sədr mavini Dilrubə xanım Cəmalova bir daha geniş. Mən çox üzr istəyirəm, burada böyük söz ustaları, özəl sözü bilənlər danışan yerdə mənim danışmaq üçün söz axtarıram. Elə bir söz tapa bilmirəm. Qabil müəllim, Nəriman müəllim, gördüklərim, Hacı Qəni, hansı ki bizim şəxsən elə də yaxın tanışdığımız olmasa onun şeirlərini oxumuşam və bizim Lənkəranın Fövcül Füsaha gözəl danışanlar dərnəyinə həmişə yaxında təmasda olduğu üçün onun yeni şeirlərini böyük məmuniyyətlə oxumuşam. Və əlbəttə biz bu böyük şəxsiyyətlərin musiqisini, səsini, qəzəlini, şeirini oxuyarkən nə qədər tərbiyələnirik, nə qədər mədəniləşirik, nə qədər həyata baxışımız dəyişir. Çünki musiqi, ədəbiyyat bunun kimi güclü insanı tərbiyə edən başqa bir üsul görmürəm. Ən gözəl tərbiyə edici sahədir musiqimiz. Xüsusilə bizim Azərbaycan musiqisi, əlbəttə musiqi bütün dünyada çox gözəldir. Lakin hər birimiz bir Azərbaycan xalqının kiçik bir zümrəsi kimi öz xalqımızın musiqisini yüksək səviyyədə sevir. Bugün burada çox gözəl danışdılar, vaxtınızı çox almayacağım. Doğrudan da təbiət çox möcüzələr yaradır, insanları heyrətə salacaq dərəcədə möcüzələr yaradır. O möcüzələr müxtəlifdir. Həyatda, təbiətdə, həyatın florasında, faunasında və insan cəmiyyətində, insanların içərisində. Bu möcüzələr, bu istedadlar, bu talantlar çox tək-təkdir, seçiləndir, bütün xalqın içərisində ayrılandır və hər kəsin öz yeri var, hər kəsin öz qiyməti var. Mən deyim, mən flora-fauna dedim, ona görə ki, o flora-faunası çox gözəl olan və nəinki Azərbaycanımızda, həm də xarici ölkələrdən gələn qonaqları da məftun edən bir diyarın oğludur. Bizim bu günləri işığında yığışdığımız Canəli müəllim. Çünki Lənkəran da özünün gözəlliyi ilə, özünün dərzi ilə, qədim meşəsi ilə hansı ki, çox qədim-qədim vaxtlardan nadir inci olan ağaclarımızı qoruyub, saxlayıb bugünə qədər. Belə bir diyarda doğulan oğul gərək öz diyarını hər yerdə gözəl təmsil eləsin. Bəs onun doğulduğu əfsanəvi kənd, o tükəvlə, dağın ətəyində olan bu gözəl kəndin nə gözəl mənzərəsi var. Və o dağdan bulaqlar axır. Şaqraq bulaqlar, gözəl səslər, gözəl bülbüllər oxuyur, cəhcə vurur. Və bu gözəl bir mənzərənin içərisində böyüyür bizim Canəli oğlumuz, Canəli qardaşımız. Bizim ən çox sevdiyimiz müğənnimiz. Bəli, əlbəttə atanın, babanın çox böyük təsiri olub. Çünki bütün Lənkəran zonası, desəm azdır, o vaxt Respublikamızda Xanəli əmi tanınardı və elə bir toy, elə bir şənlik olmazdı ki, onu dəvət eləməsinlər. Heç ən qoca vaxtında belə, ən yaşlı vaxtında belə gözəl səsi ilə bütün adamları məftun edərdi. Və mən fəxr edirəm ki, bugünləri qardaşım o səsi səsləndirdi və bizi bir neçə il geriyə qaytararaq bu gözəl səsin əsası olan bir qulağı göstərdi. O qulaqdan faydalanıb, o suyu içib Canəli müəllim və ona görə də bugünkü, yəni bu günlərdə olan
gözəl səsi ilə bütün dinləyicilərini heyran qoyub, məftun edib. O səsə hər bir kəs vurğundur. Mən açıq deyim ki, o səsi elə-belə dinləmək mümkün deyil. O səs, əgər musiqi aləmini, mən demirəm, mən başa düşürəm, ancaq vurğunam musiqi aləmini. Ona görə çox düzgün dedi ki, bəli, bak, İlxar xanımı çox sonra gördüm, onunla görüşə bilmədim. Biz bunların pərəstişkarıydıq. Biz bir neçə dəfə o operalara, o teatrlara gedib, o müğənniləri dinləyib, onların arasında fərqi görmək istəyirdik. Onu qiymətləndirmək, tələbə ikən, mən tələbə olarkən deyirəm. Eləcə də o vaxtdan bu musiqi aləmində yeni gələnləri, yeni güclüləri, yeni yüksək zirməyə qalxanları, o zirməyə ki, baxdıqca baxırsan az qalır, əgər oğlan olsaydım, deyərdim adamın papağı düşməyəm. Yəni bu qədər yüksəyə, yüksəklərə təbiət mi, Allah mı qaldırır? Mən sizlə fəxr edirəm, Cəlal müəllim. Mən fəxr edirəm ki, Azərbaycanın belə bir muğam ustası var. Bax, elə gözəlliklərdən o aləmdə həyata gələn Cəlal müəllimin bu zirvələrə ucalması bizi qəlbən çox sevindirir. Və onun musiqi sənətinə böyük hörmətimiz, böyük məhəbbətimiz var. Siz Lənkəranda bir neçə dəfə olmuşsunuz və ola bilsin ki, biz çox vaxt televiziyadan, teatrdan görmüşdük. Lakin yadınızda olar, mən bir balaca yada da saldım ki, Qabil müəllimin 70 illiyində və ondan əvvəl Mericam çox qiymətlisiniz. Bunu məndən inciməsin başqa müğənnilərimiz, hər kəsdən görmür. Yəni, əgər bir toy varsa, onda onu qurban verir o. Amma siz heç vaxt qurban verməyiniz. Bir dəfə də mənə rədd cavabı verməmişsiniz şəxsən. Ona görə mən sizə tüm Lənkəranlılar adından minnətdaram. Orada da demişəm. Çünki bizim tədbirlərimizin yüksək səviyyədə keçməsinin səbəbkarı olmuşsunuz. Canəli müəllim oxuyub o zilə qalxanda və zildə də gözəl qəzəlxanlarımızın, şairlərimizin elə gözəl şeirlərini seçir ki, o şeirdə olan məzmunla Canəli səsinin sünkarlığı bir-birinə qarışaraq elə bir aləm möcüzə yaradır ki, insan özünü unudur. Az qalır qışqırsın ki, əhsən qardaş, əhsən, yaşa, ne yaşasən? Çünki sənin bu sənəfin gələcək nəslə çox böyük əmağandır. Və bugün mən Fransanın səfirinin tarafından işləyəndə, asıl ki, siz o yazdırdığınız Fransada Parizdə yadırdınız, həmən Afan diskin bir dərəsində mənə baş eləmişsiniz. Bu mənim evimin ən böyük, ən qiymətli bir, deyim ki, bəzəydi. O təkcə sizin elə muğam üçün olan Azərbaycan mədəniyyətinə olan böyük hədiyəniz deyil. Bu dünya mədəniyyətinə olan böyük hədiyyət ki, hər bir azərbaycanlı ondan fəxr eləməlidir. Çünki bu günlər keçər gedər, biz də gəlib gedərik. Bu nəsil dəyişər, neçə-neçə belə nəsil gələr. Ancaq Fransada, Parijdə, o böyük dəfinədə, o böyük fondda Canəli Əkbərov səsi Azərbaycan muğamını yaşadar, nəsildən nəsilə yadigar verər, ərmağan verər. Çox sağ ol, qardaş. Thank you.